Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz məktəblilər, 9-cu sinif dərsliyindən 114-cü səhifəni qeydə aldım. Məsələlərdir, maraqlıdır. Ümumiyyətlə, şərhlər bölməsində 9-cular həddən artıq çox aktivdirlər. Aldım, baxa, uşaqlar. Son, deyəsən, 112-113 o səhifələri yerləşdirmişdim, ümumiyyətlə. Baxaq. Ümumiyyətlə, bu səhifədə əsas qayda A böl sinus alfa bərabərdir 2 R. Bu, hamımızın əzbər bilməsi lazım olan qaydadır. A nədir? A, üç bıçağın hər hansı bir tərəfidir uşaqlar. Alfa isə onun qarşısında duran bıçaqdır. R isə onun xaricinə çəkilmiş çevrənin, yəni təpələrindən keçən, belə deyim, çevrənin xaricinə çəkilmiş çevrənin, yəni radiusudur. Və düsturu qeyd etdim. İndi məsələlərin əlinə baxaq. 18-ci məsələ. Bərabər yanlı üç bıçağın yan tərəfi, üç bıçaq çəkək, bərabər yanlıdır. Yəni, yan tərəflər bərabərdir. Yan tərəf 10 sm-dir. Yan tərəflərin əmələ gətirdiyi bıçaq 120 dərəcədir. Yəni, təpə bıçağı nəzərdə tutulur. Xaricinə çəkilmiş çevrənin radiusunu tapın. Uşaqlar, biz bilirik ki, bərabər yanlı üç bıçaqda oturacağı bir çiçik bıçaqlar nədir? Bərabərdir. Bu görə bunun bir bıçağı 120 dərəcədir deyə təpə bıçağı. 180 dərəcədən 120 dərəcə çıxanda 60 dərəcə qalır və 60-ı 2-yə böləndə 30 dərəcə qalır. Bu belə. İndi xaricinə çəkilmiş çevrənin radiusunu tapmaq üçün qayda istifadə edirəm. Yəni, tərəf böl tərəfin qarşısındakı bıçağın sinusu, onu istifadə edirəm. 10 böl, qarşısında duran bıçaq 30 dərəcədir gördüyünüz kimi. 10 böl sinus 30 dərəcə bərabərdir 2 R. Təkrar edirəm, çevrəni silin, biraz daha yaxşı görünsün. Bu uşaqla yan tərəf 10-dur, düzdür. Onun qarşısında duran bıçaq hansıdır? 30 dərəcə. O yüzden 10 böl sinus 30 dərəcə yazdım. Çünki qaydadır, tərəf bölünməlidir qarşısındakı bıçağın sinusuna. Və buradan çarpaz vururuq. Sinus 30 dərəcənin qiymətini hamımız əzbər bilirik. 2-də 1-dir. Belə. R bərabərdir, 10 alınır. İndi isə 19-cu çalışmaya baxaq. Üç bıçağın 30 dərəcəli bıçağının qarşısındakı tərəfinin uzunluğu 8 sm-dir. Deyək ki, 30 dərəcə olsun onun təpə bıçağı. Qarşısındakı tərəf olsun oturacaq. Və xaricinə çəkilmiş çevrənin radiusu tələb olunur. Yenə də həmin qaydanı istifadə edirəm. Tərəf böl qarşısındakı bıçağın sinusu bərabərdir 2 R qaydası. Buna çarpaz yenə vururam. Sinus 30 dərəcəyə vururam 2 R-i. Yəni, sinus 30 dərəcənin qiymətini yazdım uşaqlar. 1 böl 2 bərabərdir 8. 2-lər ixtisar olunur. R bərabərdir 8 qalır. Bax belə. İndi 20-ci çalışmaya baxaq. Ümumiyyətlə, mən 9-cu sinif dərsi, digər dərsi ilə yox, amma 9-un dərsliklərini sentyabrdan bəri səhifə-səhifə yerləşdirməyə çalışmışam. Var kanalda. Və 20-ci çalışmaya baxırıq. Yəni, 2 bənddir, 45 dərəcə oturacaq bir çiçik bıçaqlardan biri, digəri 30 dərəcə. 30 dərəcə bıçaq qarşısında duran tərəf 6 kök altındakı və BC tərəfi tələb olunur sual 2-ci bənddə. Burada uşaqlar, sinuslar teoremini mən istifadə edirəm deyim, ya yox, 9-cular sinuslar teoremini tanımır. Tanısaydı tənasib qurar. Mən sizin də qura bilərəm. Niyə də qurmayım? Çünki uşaqlar bu qayda daxil olunursa 9-un sinif dərsliyində elə həmin oradan alınır. Yəni, bax, x böl sinus 45 bərabərdir 6 kökdə 2 böl sinus 30. Çünki sonucda olar hər ikisi 2 ilə bərabərdirlər. Elə deyilmi uşaqlar? Ona görə, amma sinuslar teoremi adlanır bu, amma bu sırf 10-cu sinifin dərsliyində adı çəkilir. Amma elə x böl sinus 45 bərabər 2 R yazmış və yaxud 6 kökdə 2 böl sinus 30 bərabər 2 R yazmış. Sonucda onlar bərabər olurlar. Elə deyilmi?
O yüzden böyle bir tenasüp kurabilirsiniz uşağlar. X vur sinüs 30 çarpaz vururam. Beraberdir. 6 kökte 2 vur. Sinüs 45. Yani kökte 2 böl 2. Sinüs 45 derecenin kıymeti. Ve böylelikle 6 kökte 2 vur kökte 2. 12 kalır cevapta. Ama birinci bende radius talep olunur. Özür istedim. Burada, bak buradan da gedə bilərəm, x-dan da gedə bilərəm, mən buradan gedim. Yəni, 6 kökdə 2 böl sinus 30 dərəcə bərabərdir 2 yer yazım düstura görə, yuxarıdakı düstura görə. Aydın oldu mu? Bak, tərəfi böldüm nəyə? Qarşısında duran bucağın sinusuna. De, buradan çarpaz vursaq, sinus 30-un qiyməti 1 böl 2, 6 kökdə 2-yə bərabər və beləliklə radiusu, yəni bu üç bucağın xaricini çəkimi çevirən radiusunu 6 kökdə 2 alırıq. Ən nəhayət səhifənin sonuncu sualı 21-ci sualdır. Və demək olar ki, bəlkə də səhifənin ən maraqlı sualıdır. Bu çevrədir. Bu çevrənin nə idi? Diametridir. Burada bir trapesiya var. Trapesiyanın üstə oturacağını 6 verib. Şəkil biraz əlim yaxşı çəkmədi. Sayım biraz əyri oldu. Bunun üstə oturacağı 6-dır. Bir də burada diagonal çəkilir. Bir də bıçaq verilib uşaqlar. CBD-ni, bax bu bıçağı 30 dərəcə verib. Maraqlıdır. Şəkildə göstərmiş çevrənin radiusu və trapesiyanın sahəsi tələb olunur. Uşaqlar, biz yenə həmin qaydanı istifadə edirik. A böl sinus alfa bərabərdir 2 yer. Yəni, 6 böl sinus 30 bərabərdir 2 yer. Çarpaz vururuq. 2 yer vur sinus 30 bərabərdir 6. Və radiusu biz 6 tapırıq. Yəni, sualın, birinci sualına cavab verdik məsələnin. Amma indi trapesiyanın sahəsini tələb edir. Belə baxanda, trapesiyanın böyük oturacağı çevrənin diametridir. Bu, açıq aşkar görünür. İndi bu, trapesiyanın sahəsini tələb edir. Və bizdə də uşaqlar, trapesiyanın sahəsini tapmaq üçün onun orta xəttini, yəni oturacaqlarının cəmini yarısını və hündürlüyünü bilməliyik. Amma hündürlük yoxdur. Ona görə biz birinci nəyi tapmalıyıq? Hündürlüyü tapmalıyıq. İndi onu taparaq. Və uşaqlar, qeyd etdiyim kimi, biz bu trapesiyanın hündürlüyünü tapmalıyıq. Burada bir dənə maraqlı yer var ki, diagonal burada yan tərəfə bu düz bıçaqdır. Perpendikular. Niyə? Çünki diametrə söykənən bıçaqdır. Elə deyilmi? Bəli. Və oradan biz hündürlüyü endirək. Endirdik. Belə baxanda bu hissədə 6 olur. Və ümumi 12-dir deyə 12-dən 6 çıxaq qalır 6. 2-yə bölək qalır 3. 3. Trapesiyamızda. Və düz bıçaq təpəsindən çəkilmiş hündürlük üçün biz qayda tanıyırıq. H kvadrat bərabərdir M. Bu çox yaxşı qaydadır. H kvadrat bərabərdir M. M dedikdə, bax bu hündürlüyün hipotenuzdan ayırdığı hissələr nəzərdə tutulur. Ski biri 3-dür, biri 6, 3-də gəl 3, 9-dür. 3 vur 9, 27. H olur, kök altında 27. Yəni, 3 kök altında 3. İndi isə cavabı yazaq. S bərabərdir. A plus B böl 2 vur H. A, yəni üst oturacaq. Qabaqcadan verilmişdir. B alt oturacaq. Yəni, diametr 12. Böl 2 vur hündürlüyü. Hündürlüyü də 3 kök altında 3 tapdıq. Və 9, orta xət 6 üstə 12 böl 2. 9, 3 kök altında 3-ə vuranda 27 kök altında 3 qalır. Yenə deyirəm. Yəni, ola bilər biraz mənim çəkdiyim şəkildə biraz səliqəsizlik yarandı, qarışıqlıq yarandı uşaqlar. İstərsəniz onu bir də səliqəli halda göstərim izninizdə. Bu, yenə deyirəm. Bu diametrdir. Trapesiyanın altı oturacağıdır. Və bu diagonal, bu 6-6-dır. 12. Yəni, burada düz bıçaqdır. Mən nə etdim uşaqlar? Düz bıçaqdan hündürlüyü endirdim.
Ve onu iki hisseye ayırdı hipotenuzla. Biri 9 oldu, biri 3 oldu. Ve ben orada istifade ettim. H kvadrat beraberdir m'in kaydasına. Yani 3'ü 9'a vurdum 27. Ona göre hündürlüğü ben 3 kök altında 3 taptım. Yaxşı, bəs niyə 3 ve 9 oldu? İndi onu da bir tane deyim bu tarafa. Çünkü bu aşağı oturacak 12'dir. Yuxarı oturacak 6'dır, üstü oturacak. Buradan hündürlüğü indirende bura 6 olur. Qıraqlara 3-3 düşür. Ona göre uşaqlar, mən elə yazmıştım. 3'dən 9 yazmıştım. Böyle, əziz 9'uncular, aktivsiniz. Ümumiyyətlə, şərhlər bölməsində görürəm. Aktiv olanlar çoxdur. Təşəkkür edirəm. Şərh yazıb, gözəl fikirlərinizi bildirdiyiniz üçün. Amma mən də çalışdığım qədər, yəni bacardığım qədər, çatdırdığım qədər sizin üçün videolar yerləşdirirəm. Halal xoşunuz olsun. Sağ olun, sizə vurular.